21-30 iyul tarixlərində Səudiyyə Ərəbistanı Krallığının paytaxtı Ər-Riyad şəhərində təşkil olunan 56-cı Beynəlxalq Kimya Olimpiadasında 4 məktəblimiz ölkəmizi uğurla təmsil ediblər. Biz hazırda Heydər Əliyev adına hava limanındayıq. Təsir TV az sonra məhz o 4 məktəbli ilə sizi yaxından tanış edəcək. Olimpiyada ölkəmiz 4 şagirdlə qatılıb, hər ölkədə olduğu kimi və 4 medal ayrılıb. Əslində bu artıq üst-üstə 4-cü ildir ki, Azərbaycan bu olimpiyadan 4 şagirdlə qatılır və 4 medal ayrılır. Şagirdlərimizdən biri Səttar Şərifzadə gümüş medal, digər üçü Nihat Hadzadə, Murad Xəlizadə və Ümid Mustafazadə bürünc medalla olimpiyadan ayrılıb. And from Azerbaijan, Ümid Mustafazadə. İlk mərhələ eksperimental mərhələ idi və digər illərə nisbətən çətin idi. O mərhələdə biraz çətinliyi çəkdim, amma ikinci mərhələ olan teori mərhələsini yaxşı yazdım və bürünc medalı layiq gördüm. And from Azerbaijan, Settar Şərifzadə. Həmçün olimpiyada elə də yaxşı başlamadı, lakin praktika imtihanında gözlədiyimdən əla nəticə oldu və teorik imtihandan da istədiyim nəticəni əldə etdim və bununla gümüş medalı layiq gördüm. Mənim üçün olimpiyada əla keçdi. From Azerbaijan, Nihad Hacizadə. Bu mənim son kimi olimpiyadam idi. Mən 2 ildir kimi olimpiyadına iştirak edirəm və bu da mənim beynəlxalqdan 4-cü bürünc medalım idi. Əslində, mənim üçün də ilk tur o qədər yaxşı keçməmişdi, lakin ikinci turda yaxşı nəticə göstərdim, yəni nəzəriyyə imtihanında. Ona görə bürünc medalı layiq görüldüm. Əslində, gümüşə də yaxın idim, amma o da bir bal çatmadı. Azərbaycan, Murad Xəlilzadə. Mənim üçün olimpiyada həm maraqlı keçdi, nəyə görə? Çünki digər ölkələrlə əlaqələrin qurulması, hansı ki biz bu şagirdlərlə gələcək olimpiyalarda yenə qarşılaşacağıq və gələcək həyatımızda nəzərə alsaq ki, biz kimya sahəsindəyik, yenidən qarşılaşma ehtimalımızı nəzərə alsaq, bu bizim üçün çox faydalı olur.